15 iyun 2023-cü il tarixində saat 05:45-də Ermənistan Respublikası ərazisindən açılmış atəş nəticəsində Laçın dövlət sərhədindən buraxılış məntəqəsində xidmət aparan dövlət sərhəd xidmətinin hərbi qulluqçusu yaralanıb. Bu barədə dövlət sərhəd xidmətindən məlumat verilib, bildirilib ki, cavab atəşi ilə düşmənin atəş nöqtəsi susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Yaralanmış hərbi qulluqçumuza ilkin tibbi yardım göstərilib. Həyatı təhlükəsi yoxdur. Bu təxribata görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə məlumatda bildirilib.